Limit ən sonsuza yaxınlaşanda belə bir ifadədir. Bizdən bunun nəyə yaxınlaşdığını soruşurlar. Bir qayda olaraq, ümumiyyətlə, ifadəni ciddən ciddi tanımırsınızsa əgər limit baxımından, yaxşı olar ki, ortaq məxrəcə gətirmək mümkündürsə əgər, ortaq məxrəcə gətirin, ondan sonra fikrinizi səsləndirək bundan bağlı. Ancaq hal-hazırda bunu qısa üsulla demək olar. Mən istəyirəm bir dəfə ortaq məxrəcə gətirməklə gedək. Deməli, limit ən yaxınlaşır sonsuzluğa. Ortaq məxrəcimiz elə bir dənə məxrəc var, o da 3n kvadrat plus 1-dir. Yuxarının özünü köçürsəm əgər, 6n plus 7 minus. Vursam 9n kvadratı, vursam minus 3. Bunu əslində davam eləsək sırf qaydalarını üzərindən, həm yuxarı, həm aşağı limit yazmalıyıq. Çünki kəsirin limiti limitlər kəsirinə bərabərdir. Nisbətinə bərabərdir, əgər məxrəc sıfırdan fərqlidirsə. Sonra hər bir toplanan ayrı-ayrı limitini yazmaq lazımdır və s. və ilaxır uzatmaq lazımdır əslində. Amma bizim sizlə bilirsiniz, qaydamız var ki, surətin dərəcəsi məxrəcin dərəcəsinə bərabər olarsa, yuxarıda ən yüksək dərəcə 2-dir, aşağıda ən yüksək dərəcə 2-dir. Limit də sonsuzluğa yaxınlaşırsa əgər, onda yuxarıdakı baş həddin əmsalını aşağıdakı baş həddin əmsalına bölmək lazımdır. Hal-hazırda mənfi 9-u bölmək lazımdır 3-ə. Mənfi 3. Ancaq bir daha təkrar edeyim ki, bunu ortaq məxrəci gətirmədən də eləmək olardı. Belə ki, yuxarının dərəcəsi hal-hazırda 1-dir, aşağının dərəcəsi isə 2-dir. Limit sonsuza yaxınlaşanda, indicə dedi ki, dərəcələr bərabər olsa, baş hədlərin əmsallar nisbətini bölmək lazımdır. Ancaq yuxarının dərəcəsi azdırsa, cavab onda 0-a yaxınlaşır. Deməli, limit ən sonsuza yaxınlaşdı, bu kəsirin qiyməti 0-a yaxınlaşdı. 0-dan da 3-ünü çıxanda mənfi 3-ə yaxınlaşdı. N sonsuza yaxınlaşır. Gətirib sonsuzluğu burada qoysaq yerinə. Mənfi 1-in qüvvətində sonsuzluq gah mənfi 1 verər, gah müsbət 1 verər. O da nədən asılıdır? Sonsuzluq dediyimiz əslində sonsuzluq adına ədəd yoxdur, bilirsiniz. Sonsuz böyük ədəd nəzərdə tutulur. O sonsuz böyük ədəd dediyimiz cüt ədədi olarsa, əgər bu müsbət 1 olar, çünki mənfinin cüt ədədin qüvvəti müsbətdir, tək tərəzən olsa mənfi 1 olar. Ancaq məxrəcə sonsuzluq qoyduğumuza görə, məxrəc çevrilir olur sonsuzluq, mənfi 1-i sonsuz böyüyən bir ədədə böldükdə, ya müsbət 1-i sonsuz böyüyən bir ədədə böldükdə, istənilən halda cavab 0-a yaxınlaşır. Bir mənfi tərəfdən 0-a yaxınlaşır, bir müsbət tərəfdən 0-a yaxınlaşır. Deməli, burada cavab yaxınlaşdı 0-a. 0-ın üzərinə 5 gələndə 5-ə yaxınlaşdı. Eyni prinsip burada da keçərlidir. İstər ortaq məxrəcə gətirin, sonra mülahizə eləyin, müzakirə eləyin. İstərsə də indiki durduğu şəkildə. Ən sonsuza yaxınlaşanda bura sonsuzluq qoysaq, 1 bölünsün sonsuz böyüyən bir ədəd. 1-i sonsuz böyüyən bir ədəd bölündə 0-a yaxınlaşır. 1-dən 0-ın çıxanda 1-ə yaxınlaşır. Ümumiyyətlə, o qaydaları danışmışıq nəzəriyyədə. Bir daha vurğulayım. Misal üçün, hər hansı bir ədəddir. Bu ədədi sonsuz böyüyən bir ədədə bölürsünüz. Nəticə itibarilə 0-a yaxınlaşır. Hər hansı bir ədəddir, 0-a yaxınlaşan bir ədədə bölürsünüz, bu da sonsuza yaxınlaşır. Yəni, bir daha vurğu ilə deyirəm ki, bu sonsuzluq deyil, sonsuzluğa sonsuz böyüyən bir ədəddir. Bu 0 deyil, 0-a yaxınlaşan bir ədəddir. Ehtiyatlı olmaq lazımdır işlədi. Yenə bayaq dediyimiz qayda keçərlidir. Baxırıq ki, limit sonsuza yaxınlaşır. Yuxarının dərəcəsi 1-dir. Aşağının dərəcəsi ən yüksək dərəcə 1-dir. Onda baş hədlər eyni dərəcədəndir. Dərəcələr eyni olanda baş hədlərin əmsallarını bir-birinə bölürlər. Cavab 3-ə yaxınlaşır. Deməli, yenə də yuxarının dərəcəsi 1, aşağının dərəcəsi 1. Onda baş hədlərin əmsalları nisbətən işləyir. Çünki limit sonsuza yaxınlaşır gördüyünüz kimi. Elə 2020 bölə 2020 bərabərdir 1-ə. Cəbri cəmin limiti limitlərin cəbri cəminə bərabərdir. Hasilin limiti limitlər hasilinə bərabərdir. Kəsirin limiti yenə nisbətdir, ayrı-ayrı. Bir cəyə yenə bayaq da vurğuladım, məxrəc sıfırdan fərqli olarsa. İndi burada hal-hazırda bu demək ki, biz ayrıca yazmalıyıq ki, limit ən sonsuza yaxınlaşanda birinci toplanan plus limit x n-ə yaxın, x sonsuzluğa da olsa n-də yoxsa n sonsuza yaxınlaşanda y n bərabərdir. Ondan da bizdə qiyməti var bunun. Qiyməti 1-dir, bunun qiyməti 3-dür, toplasaq 4-dür. Yəni, bu da o deməkdir ki, indən sonra, əgər siz daha açıq izahlı sual istəmirlərsə, birbaşa gördüyünüz dəyə bu şəkildə cəmdir, deməli toplamaq lazımdır, hasildir, vurmaq lazımdır, nisbətdir, bölmək lazımdır və s. və ilaxır.
Limit sonsuza yaxınlaşır. Yuxarı çox hədli, aşağı çox hədli. Yuxarının dərəcəsi 1, aşağının dərəcəsi 2. Əgər yuxarı dediyi aşağıdan azdırsa, onda cavab yaxınlaşır 0-a. Əgər yuxarının dərəcəsi aşağıdan çox olsaydı, cavab yaxınlaşardı sonsuzluğa. Gördüyünüz kimi yenə də yuxarı çox hədli, aşağı çox hədli və limit vacib şərtdir ki, sonsuzluqdan başqa heç bir şeyə yaxınlaşmamalıdır, yoxsa qayda keçərli deyil. Deməli, limit sonsuza yaxınlaşır, yuxarının dərəcəsi aşağının dərəcəsindən bərabərdir. Onda deməli, baş hədlərin əmsalları nisbətdə 7 bölünsün 1, 7-ni də birə böldünüz, 7-yə yaxınlaşdı. Birinci çalışmada yadınızdasa dedik ki, əgər ortaq nəticə gətirmək mümkünsə, ortaq nəticə gətirin. Çünki bu durduğu şəkildə, birincidə misal üçün durduğu şəkildə də istifadə eləmək olurdu. Sonsuza yaxınlaşdığını burada istifadə eləmək xeyir eləmir. Çünki sonsuza yaxınlaşdığını burada nəzərə alsaq, yuxarının dərəcəsi aşağıdan çoxdur. Deməli, sonsuzluğa yaxınlaşır. Burada qoysaq, bu da sonsuzluq. Sonsuzluq minus sonsuzluq da özü qeyri-müəyyənlikdir. Onda gəlin ortaq məxrəci gətirək, limitimizi saxlayaq. X plus 5-dir. Burada onda olur x kvadrat minus x kvadrat minus 5x. X kvadratlar getdi. Yuxarının dərəcəsi burada 1-dir. Aşağının dərəcəsi də 1-dir. Limit də sonsuza yaxınlaşır. Onda baş hədlərin əmsalları nisbətdir. Çünki dərəcələr eynidir. Mənfi 5 bölək 1. Mənfi 5-də 1-ə böldük. Mənfi 5-in özü. Normalda bu çalışmanı həll eləmək üçün biz sürət məxrəci bundan qabaqlarda da. Orada məsəl üçün dərəcə kvadrat isə n kvadratına bölməliydik. Burada məsəl üçün n-ə bölməliyik sürət məxrəci. Və dediyim kimi sonra hər bir həddi limitə gətirənə qədər. Bu da qısa bir 5, 6, bəzən 7, 8 gediş eləyir. Baxır çalışmanın uzunluğuna. Ancaq yenə də qısa şəkildə baxsaq, yuxarının ifadə olaraq dərəcəsi 1-dir. Aşağının da kök altını nəzərə alsaq dərəcəsi 1-dir. Çünki burada ən yüksək dərəcə 2-dir. Kökün dərəcəsi də 2-dir. Onlar getsələr dərəcə 1-dir. Onda limit sonsuza yaxınlaşanda dərəcələr eyni olduğu üçün baş hədlərin əmsalları nisbəti. Baş hədin əmsalı 2-dir burada. Burada baş hədin əmsalı kök altı 9-dur. 2 bölü 3. Ortaq məxrəci gətirək yenə də. Limit n yaxınlaşır sonsuzluğa. Ortaq məxrəcimiz gördüyünüz kimi budur. 2 vuraq 3 üstə n plus 1. Surət olduğu kimi qalır. 6 vuraq 9 üstə n plus 1 minus. Mən indi bunu buna vurub bir-bir yazmalıyım. Bu da açıq aydın görünür ki, 3 vuraq 3 üstü n-dir. Çünki 3 üstü 1, 3 üstü n. Mən 3 vuraq 3 üstü n-i 2 vuraq 3 üstü n-ə vursam, 3 dəfə 2-m 6, 3 üstü n-i 3 üstü n-ə vursam, 9 üstü n. 3 vuraq 3 üstü n-i 1-ə vursam, özü alınar, qarşı mənfi deyə minus. Bərabərdir. Vuraq 3 üstə n plus 1 tam islah gedər. Bizə qalar 1 minus 3 vuraq 3 üstə n. Bundan sonrasını getmək üçün sürət məxrəci üstə n-ə bölə bilərsiniz və yaxud da ki, təsəvvür edin ki, mən bunun yerinə bir x yazsam. Burada da gördüyünüz kimi x olar onda. Nəyin yerinə ki, x demişik, o da x olmalıdır. Dərəcələr birinci dərəcədən olduğuna görə və yəni biraz da dəqiq desək, eyni olduğuna görə limit də sonsuza yaxınlaşdığına görə baş hədlərin əmsalları nisbətidir. Deməli, onda belə çıxır ki, elə mənfi 3-ün 2-yə nisbətidir. Bunun əmsalı mənfi 3, bunun əmsalı 2. Amma bir daha təkrar edirəm, sürətin məxrəci üst üstünə bölüb elə də həll edə bilərdiniz. Ya da saxlayın ki, siz limit işarəsi ilə buradakı funksiyanın loqaritmi olsun, misal üçün əməl, daha doğrusu funksiyadan da əməl olsun, arkosinusdur burada əməldir, loqaritmi olsun, filan olsun, onların yerini dəyişib elə həlli davam elətdirə bilərsiniz. Arkosinusu qarşıya verərsiniz, limit keçər, x yaxınlaşır, nəyə yaxınlaşır, burada yazmamışam, sonsuzluğa. Burada da mən sonsuzluğa yaxınlaşır, x plus 1-in 1 minus x-ə nisbəti. Limitə baxsaq, limit sonsuza yaxınlaşır, dərəcələr eynidir, bunun da dərəcəsi 1-dir, bunun da dərəcəsi 1-dir. Baş hədlərin, dərəcələr yüksək olan hədlərin əmsallarını bir-birinə bölürük. Deməli, 1 bölə mənfi 1, bu ifadə verir bizə mənfi 1. Onda yazıram, arc cosinus mənfi 1. Kosinus 1-i alardı 0-dan, ancaq mənfi 1-i alacaq pi minus 0-da, yəni pi-dən. Gəlin, surət və məxrəci, daha doğrusu bu ifadəni öz qoşmasına həm vuraq, həm bölək. Yəni, elə surət və məxrəc deyiləm, bir şey yaradaq. Onda limit, n yaxınlaşır sonsuzluğa. Bunu öz qoşmasına vursam, hər hansı bir ifadəni qoşmasına vurmaqda məqsədimiz kvadratlar fərqini yazmaqdır. Onda birincinin kvadratı, kök etdi, qaldı 4n kvadrat plus n, minus ikincinin kvadratı, 4n kvadrat. Və qoşmasına bölək. Onda kök altda 4n kvadrat plus n, plus 2n. Qoşmasına da böldük.
Yuxarıda gördüyünüz kimi 4n kvadrat yazmamışam. 4n kvadratları getdim. Bizə qaldı limit. N sonsuzluğa yaxınlaşdıqda yuxarıda deməli n, aşağıda isə kök altda 4n kvadrat plus n plus 2n. Bundan sonra biz əslində bir daha təkrar edelim ki, sürət məxrəci n-ə bölməliyik, amma bölməyəcəyik. Limit sonsuzluğa yaxınlaşır. Gördüyünüz kimi. Yuxarının dərəcəsi 1-dir. Aşağıda bunun dərəcəsi 2, amma kökdən çıxdığına görə bu da 1-dir. Bunun da dərəcəsi 1-dir. Onda baş hədlərin əmsalları nisbəti dediyimiz prinsip. Bizə ehtiyatlı olun nədir? Yuxarıda baş həd 1-dir. Aşağıda baş həd 1 dənə deyil, 2 dənədir. Bu da baş həddir. Bu da baş həddir. Bunun baş həddinin əmsalı kökdə 4-dür. Bunun baş həddinin əmsalı isə 2-dir. Hər ikisinin dərəcəsi 1 olduğuna görə bunları baş həd kimi götürdüm. Deməli, belə çıxdı ki, 1 bölək 4. Buradan 2-si çıxır, 2 üzərindən 2 gəldik, 4-dədir. Limit sonsuzluğa yaxınlaşır. Yuxarının dərəcəsi 1, aşağının dərəcəsi göründüyü qədər incə 2-dir, amma kökün dərəcəsi 2-dir deyə bu da 1. Baş hədlərin əmsalları nisbəti çünki dərəcələri eynidir. Bunun əmsalı 1, bunun əmsalı kökdə 1, cavab 1. Yəni eyni prinsip. Sonsuzluğa yaxınlaşır. Yuxarının dərəcəsi gördüyüm qədər incə 3-dən ixtisar getsə 1. Bura onsuz da 1. Dərəcələri eynidir. Baş hədlərin əmsalları nisbəti onda. Deməli kök 3-cü dərəcədən 27 bunun əmsalı. 5 də bunun əmsalı. Başqa sözlə 5 də 3. Üzlü funksiya ilə bağlı ümumiyyətlə çalışmalarda bayaq da qeyd elədim. Səhv eləmirəmsə 24-də qeyd elədik ki, sürət məxrəci bunlardan birinə bölmək lazımdır. Ancaq onsuz yenə keçinəcəyik. Birdən misal üçün burada 2 üstəyən olaydı, burada 4 üstəyən, 5 üstəyən, nəsə biraz çox olaydı. Fərqi yoxdur. Fərqli ədədlər olsaydı. Bir qayda olaraq onlardan hansı böyükdürsə, üzlü funksiyalardan hansının əsası böyükdürsə, əsası böyük olanı bölürlər. Qayda bundan ibarətdir. Ancaq burada buna ehtiyac heç yoxdur da. Nəyə görə? Yenə də dedim ki, mən bunu bir x təsəvvür eləsəm, bunu da x təsəvvür eləyərəm. Onda çox hədli kimi baxsam, dərəcəsi 1-dir, dərəcəsi 1-dir, dərəcələr eynidir, baş hədlərin əmsalları nisbətidir. Yenə 1 bölək 4. Bunun əmsalı 1, bunun əmsalı 4. Yenə bayaqdan bəri danışdığımız prinsiplərdən söhbət gedir. Burada bir balaca yığcamlıq yaratsaq, bunu yaza bilərik n plus n-in yanında x kvadrat, x kvadratını çıxardarıq. Burada isə k plus m yanında x kvadrat. Və dedik ki, limit sonsuzluğa yaxınlaşanda baş hədlərin dərəcələrinə baxırlar. Baş hədlərin dərəcələri eynidirsə əgər, 2-dir, 2-dir, onda əmsallar nisbətdir. Deməli, belə çək ki, buradan b bərabərdir. M plus n bölək k plus m. Görə elə bir cavab varmı? Nə deyəsən, alın dedim. Başqa variantda ola bilsin, seynəndə uyğun gələ bilər. Qiymətləri yerinə qoyub yoxlamaq lazımdır. MN 2, 4-dür. Toplasam 6-dır. KM 2 də 6-dır, 8-dir. İxtisar getsə 4-də 3-dür. Var. Elə o da gəldi. S variantı da gəldi. Yəni, digər ki, variantı artıq yazmıram. Prinsip eynidir. Nəzərə alsaq, yenə dərəcələr bərabərdir. Dərəcələr bərabərdirsə, baş hədlərin əmsallar nisbəti 4-ün aya, A-nın 16-ya nisbəti kimi olmalıdır. Onda A kvadrat bərabər 64-dür. A bərabərdir, mənfi 8, müsbət 8-dir. Onda variantlardan B də gəlir, Y də gəlir. Böyük qiymət olaraq B, kiçik qiymət olaraq Y. Digər ərdə eyni prinsipdir. Misal üçün, ikinciyə də baxıram. Limit N yaxınlaşıb sonsuzluğa. A, N plus 3-dür. 5N plus 7N kvadratdır. Bərabər də A bölək 8-dir. Fikir isə yuxarının dərəcəsi 1-dir. Aşağının dərəcəsi 2-dir. Sözü yüksək dərəcədən danışırıq. Yuxarının dərəcəsi aşağıdan az olduğuna görə cavab yaxınlaşmalıdır 0-a. A bölək 8 0-a bərabərsə, deməli A-nın özü 0 imiş. A 0 olan cavabı C variantı. Yəni, üçüncü də prinsip etibarlı inşə edilir.